Krabını koş lan. Benim. Koş. Hadi bir koş. Hele orada kadın danış. Buyurun buyurun o şey danışın bir. Özlü təqdim edin danışın buyurun. Əsgər o Fərdə. Bəkdən dönə. Mən işkəst uşağım dünənləri, mən sosial ya pensiyalandı uşağa. O işkəst uşağım pulun dünənləri mən milislərə verdim yoldaşım çıxartmaq üçün. Hökumət mənə qoyun bir. Verdin yoldaşım. Və çıxartmaq üçün də pul istədilər. Tutmuşdular. Tutmuşdular ha. Mənim 350 manat. Ondan da sonraki mənə hökumət qoyun verib. Saxlamaq üçün də irəli gedim. Ha, onu da ki, o qoyunu mən harada utarım ki, mən irəli gedim. Kasıb adamam. Yaşayışım da gəlib çəkə də bilər. Yaşayışım yaşayış deyir. Hökumət mənə belə köməli gəlir. Və mən nədən ki, irəli əsas gedim. Problemimiz nədir? Əsas problemimiz örüşü versinlər. Örüşü prezidentimizdən xahiş edirəm, bir dənə bizim örüşü versinlər. Bizim xahişimiz odur. İki uşaq da ələm içərdədir, buraxmırlar. Pul da veriblər, buraxılmır. Və biz nədən gedək? Nağara bə məcburuq maldan heyvanla irəli gedək də biz nağara. Kənd adamı. Qoyunu aparanda sizin o ha, ha, mənim də yoldaşım da aparmışlar. Qoyunu aparanda yolda tutub aparmışlar polislər. Mənim puldan dönənlərim xəstə uşağını, özüm də xəstə, uşağım da xəstə. Vurublar da içəridə. O xəstə uşağın pensiyası Mən Əhmədov Natiq Gələbətənə səbəbə kəndində anadan olmuşam. Mən gözüm açandan 46 yaşım var. Bu ərazi öz sahəmizdir. İndi bu deyirlər ki, o papravkalı var bir dənə. O bizim torpaq. İlqardır, nə adını dəqiq bilmirəm. Bizim öz sahəsini satıb bizim kənd cəmatına. Biz zəhərimizin 5 dənə, 3 dənə qoyunumuz var. Onunla dolanırıq. Bax, hamısı bax kəsib adam. Səbrabad ərazisi, Pakrovka. Səbrabadın ərazisidir bura. Nətər olur Pakrovkadan satılır. Deyirlər ki, o ki o bura Kərəmin gezəsinə satılır bu yer. Kərəmin də gezəsinə yerləri Kərəm müəllimin adından alır. Kərəm müəllimin adından istifadə eləyir bu yerləri satırlar. Buyur özü təqdim edən. Cəlilabad rayonunun Səbrabad kəndində Məhərrəm Uşağın ağalı oğlu. Bəli. Hal-hazırda mən ilə başlı 40 bu bizim hər hazırda dədə-babadan verilən prezitimiz. Allah rəhmət eləsin. Heydər Əli verilən vaxt Bu bizim köy torpağımız olub, örüş olub. Bizlərdən kəsilib bu örüş bizə verilib ki, əkmək üçün cəmaat mal qoyunu tutasın. Ona görə bizlər də sağdılar ki, 10.001 sənə 10 hektar verim, 12.001 12 hektar verim. Mən deyirəm, mən pulyat vermirəm, əkiləcək biz də kəsik. Bizim dövlətin yeri niyə satılmadı? Mən sizdən xahiş edirəm, cənab prezident. Allah ilə nəzir əhməd, bu yeri siz bizə təhkil edibsiniz. Siz verirsiniz, biz mal qoyumuzu tarırıq. Biri gəlib Əliyəqə müəllim məktəb direktorudur. Hal-hazırda məktəb direktorluğuna istifadə edib. Bizdə bir də bax, Xaqani plan kəsib şəhid ailəsidir. Onu istifadə edib, onu veriblər qabağa, ticali ilə verirlər qabağa. Yer qalmış satır. Torpağın altından bu satır, qara torpağın altından bu çıxır. Bizim kənd sevdiyimiz nəyə baxır? Əgər kənd sevdiyimiz işləyə bilmirsə, kənd sevdiyimiz işləməsin. Sözümüzü kimə deyə biz? Kəndi kəsibidi qovlaşı biz hamı, bütün qadınlar, bacılar, analar şikayətimizi gedib deməliyik. Kəsibidi bu yerlərə gəlməyəndən sonra kimə deyək? Dərdimizi kimə deyək? Başçı gəldi. Başçını mavinə, mən olmuşam. Başçını mavinə gələndə, məni də çağırmışdılar hal-hazırda. Başçının mavinləri, Qalib müəllim də gəldi. Belə bir söhbət oldu ki, örüş əkilməyəcək. Cəmatındır. Qoyulmayacaq əkilməyə. Kim əksə, hamısı cərimələnəcək, prokurorluğa işlə veriləcək. Biz də da onun sözünlə gəldik, otduq evimizdə. Biz də da yer əkmədik, şumlamadık, hamı oturdu evində, mal qoyu rahat otlasın. Bugünkü gündə gene sahada yer əkirik, əkini qoyub gəlmişəm bura. Üç dənə traktor salıb, Əliyəqə müəllim, Xaqani, Nadir, Plankəs, ondan Məşədi Tural deyirlər, nə deyirlər, Ramizin oğlu. O, Rafael özlərinə satıb, ancaq özlərinə 40 hektar, 64 hektar hamısını. Niyə bə biz əkməyək? Bə bizim torbağımız niyə satılmalıdır? Bə biz hara gedək dərdimizi deyək? Dərdimizi deyirik, başımızdan vırırlar. Nə qara, hara gedək? Özümüzü öldürək. Məcbur qalacaq ki, özümüzü yandıracaq. Mənim şahım yanvarın 5-də əskərə gedir. Və əlim elə soyub yanvarda əskərə qoymaq istəmirəm. Nəyədən böyücüdüm? Qalan şahımı, nəvəmi nəyədən böyücüdəcəm? Şahımı nədən böcəcəm? Əgər verilirsə bizlərə də bu yer verilsin. Sizdən xahiş edirəm. Bu işin polisin bu işə qarşılığı yoxdur. Şuşada qulluq elə, elməlidən üzbəyiz. Mən onun anası gəlirəm burada polislərə yalvarıram, örüşümdən çıx. Nə üçün yalvarlayam ana xalığa? Nə üçün? Bir dənə uşağın döyüşdədir. Bizim
söz deyəmirəm. İlham Əliyev, xahiş edirəm prezidentimizdən bizim bu örüşümüzü əkməsinə. Pullular gəlib, yer almışıq əkir. Biz fəhləbaz, hamardan, fəhləbəçilikdən gəlmişik bura. Bir nəfərdən sarı, Kərəmin adından istifadə edən oğlan ortaya çıxmır. Ondan sarı, bu boyda Səbrabad 5000 ailəsi var, hamı bir-birindən düşmən olur. Hamı bir-birini öldürəcək. Axırı bu son dəfə kim söyləyəcək, bu əl çəkəcəklər. Xalqı dövlət üstünə qalxdı. Mənim 5 dənə qoyunum var, yolu kəsdilər hamısı, mənim də uşağım, fağır uşaq, Allahım fağırı. Tutdular, apardılar, attılar içəri. 300 manat pul vermişəm, axşam çıxardıb gətirmişəm. Balalarının boğazından kəsmişəm, vermişəm, borç tapıb vermişəm. Oğlum, mənim babacımın balası da tutdular, bacımın balası orada, qardaşımın balası orada. Gözünə belə vurublar, partlayır. Uşağımı da belə eləyirlər, gömcək sırrı sıfatın. 20 gün tutka veriblər ona. Nədən sarı? Bizim bu örüşümüzdən sarı. Özüm də xəstəyəm, şəkər xəstəyəm. Prezidentimizdən artıq dərəcədə xahiş eləyirik, bizim örüşümüzü bizə qaytarsın. Bizim balalarımız var, böyüdürürsəniz, saldat verir, əsər verəcək, vətənin qoruyacaq. Amma nə yesin böyüksün bu? Allah haqqı yerdən durub gəlmişəm, şəkər xəstəsiyəm. Məhmədov Azər Şəmoğlu. Şəhət atasının da üstünə cumma, mənim də üstümə, mənim də üstümə yumruqdan cumma polislərin yanında. O kimdir? Kətdəbar Məmmədov Azər Şəmoğlu, Hülaloğlu. Bu da yer əkəndir. Deyir, mənim pulum var, Moskvadan gəlir, deyir, mənim pulum var, 3-4 vaqonma satıb. Mənim pulum var, gəlib 30 kralı əkirəm. Biz də onunla sporlaşmışıq, bugünkü gündə şəhətin də üstünə cummur, bizim də. Bizim üzümüzə söhür, biz onu durub bura bilmirik. Bu, axırı bunun ölüm olacaq. Hara dərdimizi deyək. Sizdən xoş edəm, canan prezid. Səndən xoş edəm, canan prezid. Bu işlə qarşı təbdir görəsin. Bu yer alınsın, cəmatın yeri çöl torpağı verilsin özlərinə. Mal qoyun otdasın. Prezidin bundan xəbəri yoxdur. Kərəmin xəbəri yoxdur. Kərəmin adından da istifadə edirlər bunlar. Mən tək bu sahədə edim. Təm tək, heç kim yox idi. Traktor sürürdü. Bir baş getmişdi, bir baş qaydırdı. Durdum qabağına, dedim keç üstümdən. Mən 13 başa ilə Malqonla dolandım. Mənə dedi, çıx, indi səni burada traktorun altına salaram, Azər dedi. Nə üçün? Mən görüşümü tələb eləyirəm buna görə. Bir maşında polis mənim qabağıma gəldi, bax bu Kamilin evinin yanında bir maşın polis. Mən qoyunu sürdüm kəndəki, dedim kənd örüşünü tələb eləmirsə, qoyunun nə işi var kənddə, örüşdə? Örüş yoxdur da, da deyirlər örüşü almışıq. Mənim uşağımı nə üçün, günahsız uşağımı, körpə uşağımı, müharibə iştirakçı uşağımı, nə üçün mənim uşağımı deyir 20 gün, yeni ildə 3 dənə körpəsi var. Nə üçün müharibə iştirakçı uşağımı yeni ilgünü türmədə qalmalıdır? Xahiş eləyirəm, hamımız eşidir, inşallah üstə cavab veriləcək. Buyurun, təqdim edək, siz danışmaq üçün. Mən danışmıyorum. Danışın da, nə alalım? Bizə danışın. Danışın, bir dəqiqə kəlmə deyəmək. Danışın da, nə? Özlüyü təqdim edək, özlüyü təqdim edək. Əsgər Oxanbala. Xanbala Səbrabad kəndini. Bəli. Biz xahiş edirik, bizim tələbimiz odur ki, örüş sahəsinə bir dənə adama verilməz. Biz tələbimiz, əvvəldən prezidentimiz Heydər Əliyevin vaxtından, Allah onu rəhmət eləsin, onun vaxtından bu örüş sahəsi verilib. Bəli, bəli, bəli. Hindi çıxırlar bir iki nəfər var ilə birə, biz əkməliyik. Kəsçi, kəsçi. Başqa bir problemimiz yoxdur. Kəsçi, mənə bax, bir dəqiq. Anca örüşüm. Bir dəqiq. Kəsçi, bir dəqiq. Mənim 55 yaşım var. 55 yaşım var. Nə pensiya alıram, nə bir şey alıram. Harada müraciət edir ki, iş istəmək üçün. Deyirsən, 55 yaşım var, sənə iş yoxdur. Bizə cavan kadrla lazımdır. Və biz də, bizim hərəsimizdə 5-10 dənə qoyunumuz var. Harada otaraq, harada dolanaq. Mən də bu xanın nümayəndəsiyəm. Özü təqdim edirəm. Cəlilabad rayonu Səbrabad kənd sakini Şükür Əliyəs Əvəzoğlu. Bu kətdə yaşayıram. Hamı kimi mən də bu dərdin, bu bəlanın üzvüyəm. Bu bəla bizim başımıza gəlməlidir. Bunun yüksək rütbəli şəxslər, məmurlar, baş qaldıran tub atırlar içəri. Cənab prezidentimiz də fərman verib ki, örüşə əkmək olmaz, cəmaat zülümlə dolanır. Bizim dolanışıq yerimiz budur. Mən özüm mənə zəhmətə külə sinfindən çıxmışam. Özüm də dövlət universitetini qutarmışam. Yəni bizim savadımız buna imkan verir. Bizim müəllimlərimiz bugün yüksək rütbəli şəxslərimiz burada olmalıdır, ağsaqqallarımız olmalıdır, heç biri yoxdur. Örüş əldən getməkdir, heç bir kasıb köyənin nümayəndənin səbəbindən deyil. Bunu varlılar, imkanlar, şəhidlər var, şəhidin ruhuna qurban olum.
Dövlət onlar üçün hər bir yardımı eləyib. Bu torpaqlar da zəif xalqların da, zəif küçlərinin də. Bu dolanışıq yerimiz bundan asıldı. Xahiş edirəm prezidentimizdən və yüksək üstünlük şəxslərdən və ən əsası bizim katibdən. Bu cəmaatın sözünün suarışını eşitsin. Hamıya qiymət qoysun, nəzər versin. Bu boyda örüşü şumlamaqdan bir nəfərin şumlamağı milyon nəfərin acınacaqlı qalmağı deməkdir. İqtisadi böhrandır. Bundan su istifadə eləməsinlər. Bizim məmurlar da səlahiyyətindən su istifadə edirlər. Bugün baş kaldıranlar subatırlar içeri. Olmaz. Böyle şey oldu. Oldu. Son olarak kiminse sözü var. Son olarak. Tanımırıq heç kimi. Bilirəm, sən tanırsan, mən tanıyıram. Rahman evinin qabağı da görüşdü. Rasat da görüşəkir, Valeh da görüşəkir, vəkil də görüşəkir, burada görüşdü. Toğdamın həyəti də onun həyəti. Qorxmuram, mən istəyir aradan götürsünlər, öldürsünlər gecə ilə. Yox, səni niyə öldürürlər? Qorxmuram, söz deyəni öldürürlər. Deyir ki, nə deyirlər? Deyirlər, bu qoyunçular yoxdur ki, qoyunçular. Onun hamısını bilə-bilə türməyə aparıb atacaqlar. Mənə deyirlər, sənin uşağın kimi, hamısı gedəcək türməyə. Niyə, nə eləyiblər onlar? Mənim uşağımın 3 dənə körpəsi var, birinin 3 yaşı var, birinin 2 yaşı var, biri də 40 günlükdür. Bilirsən, ikisi oğlanda biri qız. Mən onları dövlətə, atası müharibəyə də gedib, əsgər də gedib. Mən də onları elə müharibə iştirakçısı böyə gedirəm, saldat böyə gedirəm. İndi o atası, uşaqlar evdə qalacaq, atası türmədə qalacaq, onlar evdə yeni il keçirtməyəcək. Xaş eləyirəm, xaş eləyirəm. Mənim uşağıma köməkli eləsinlər, oğurluq eləyib tutulmayıb. Birinin namusuna sataşmayıb mənim uşağım. Qeyrətli namuslu uşaq saxlamışam. Mənim uşağımı çıxartsınlar yeniləyə. Xaş eləyirəm. Oldu, aziz izləyicilər. Belə qarşı tərəf olarsa, onların da mövqeyini işıqlandırmağa hazırıq.